Mənim qızım günahsız bir meleydi. Torpağa tapşırılmamış xəbər saytları onun haqqında yalan məlumatlar yazdılar. Qızımın 5 aylık hamile olduğu barədə şayələr yaydılar. Biz məhkəmə tibbi ekspertiziyanın nəticələrini gözləyirik. Qızım gül kimi balı idi. Sadəcə bir şərəfsizin onu aldatması bunlara səbəb oldu. O, qızımın ağlına girdi. 3 uşaq atası, narkoman biri qızımı aldatdı. Bu sözleri bir nöqtəzi açıklamasında Masallıda bir neçə gün əvvəl özünü yaşadığı binadan ataraq intihar edən 18 yaşlı Rüqayyə Hüseynovanın anası Sevinç Cəfərova deyib. O deyib ki, qızının 5 aylık hamile olması ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Həmin adamla telefonda danışıblar. Oğlan qızımın arxasınca düşüb. Onu sevdiyini deyərək qəlbinə girib. Amma aralarında heç nə olmayıb. Bunu ekspertiziya rəyidə təsdiq edəcək. Uşağım pak olub. Akşam saat 12-dən səhər saat 5-ə kimi övladım ekspertiziyada qalıb. Dırnağına qədər uşağım ekspertiziyadan keçirilib. Tərtəmiz, məsum bir bala idi. Onun haqqında belə bir şayənin yayılması düzgün deyil. Bilmirəm onun torpağa tapşırılmasına ağlayım, yoxsa onun haqqında belə şayələri yığışdırım. Qızım məktub yazıb qoymuşdu. Hadisə gözümüzün qabağında olub. Oğlan da həmin vaxt orada idi. Qız məktub qoyub gedib intihar etməyə. Oğlana da zəng edib ki, intihar edirəm. Oğlan da onu tapıb evə gətirib. Həmin an o şəxs qızımı döymüşdü. Evə gələn kimi oğlanın yanında birbaşa balkona keçib özünü yerə atdı. Qızın anası bildirib ki, həmin adam artıq saxlanılıb. Həmin adamın adı Cəsarətdir. Hazırda həbsdədir. Barəsində cinayət işi açılıb. 11 ay ərzində qızımı aldadıb. Mənim bundan xəbərim olmayıb. Mən bunları son 2 həftə ərzində bildim. Bundan sonra araşdırdım və hər şeyi öyrəndim. Qızıma evli olduğu halda deyib ki, subaydı. Bunu öyrəndikdən sonra qızıma dedim. Onda bildi ki, evlidir, ailəsi, uşaqları var. Bundan sonra qızımla arasında mübahisə yaranıb və qızıma şərt qoyub ki, məni istəyirsənsə bunu sübut elə, özünü öldür. Balam da ölümü seçdi. Əvvəlcə özünü suya atmaq istəyib. Lakin oğlan onu oradan götürüb və qızı evimizə gətirib. Hər şey bir an içində gözümü qabanda oldu. Polis də, prokurorluq da bilir ki, uşağımın ölümünün səbəbkarı odur. Cavabdehliyi daşıyıram ki, balam tərtəmiz idi. Övladım haqqında yalan məlumatlar yayan saytlar. Məhkəmə qarşısında cavab verəcəklər. Bilib-bilmədən yalan məlumatlar yaydılar. Axı mən anayam, qızımın şəkillərini bütün sosial şəbəkələrdə yaydılar. Balamın ölüsünə niyə hörmətsizlik edirlər? O gül kimi balı idi. Bu heç düzgün deyil. Çox xahiş edirəm ki, Rüqayyənin haqqında yayılan şayələrlə bağlı mənə dəstək olasınız, deyə Sevinç Cəfərova bildirib.